Boşun yandı. Canlıdan bakırsan. Canlıdan bakır şey mənə yazır ki, baboşun yanında sən. Hə, bax, yanındayım. Haradan bildin az mənə baboşun yanında? Gəl, mən az istəmirəm, sən ne inirəm? Gözü iki dən Ayam bildim. Bütün zalim mənlə danışmaz, yalan danışmaz. Sən valideyn yanında işləyəndə olar. Birini gör nə yazır. Bütün zalim mənim nəyimlə danışacaq. Gəlin gör nə yazır. iPhone'u götür, get başındı. Mədəniyyətsiz pindi, qabağını özün sil. Sənə kim salırsa ağlı yoxdur. Vidinə bax yanmış. İyilənirsən, şey yazı, belini yazı. Sənə tapaq salan qoca xalalardır. Sənə tapaq salan qoca xalalardır. Dul xalalar, dul xalalardır saatama sana. Oxu, giş, iş qanım, iç canına qanım et. Stalovada oturursan, bir yer bırçılıq. Məni yıxdı sürüdü abi bu. Yaxşı, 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 yaxşı. Deyən, Samko, bunun cavabını verin, çatlayarak. Deyən, xanım da gəlir. İstalova dotmaq ayıbdır. Mirvana'dan Mariana'dır, nədir? Mariana'da oturmasan ağın göyəri. Yoxsa baxışın göyəri, bə? Nə olub ki İstalova ya? Kimsən ki sən? İstalova bəyənmirsən? Tezdənən durub vaqonlarda daşladığın günü nə tez unutdun? Qaraçı, hı? Sənin əlindən gedə də bilmirdi heç ama tezdənən sadalda durub vaqonlara daşladırdım. Yerən səhəzdə bunun bir dənə. Ağlını yığ başına, İstalova bəyənmir. Gül atma. Mənim Marivananı bəyənmirəm. Yerən. Başa düşdüyüm, Mariananı bəyənmirəm. Yeməkləri olsun ki, bahalı yerdir. Olsun, hə? Qurbanlı biz qalabı deyə, ağzım dada gəl. Bahalı yerdə nə verirlər? Qurbağa, kriketka, nə? Yerə səhifəsinə gün aldım. Göndərdim. Seba gül attım. 200 dənə takip edir bu. Hamı girir videoya baxır, avtomatik. Bir dənə səhifəyə baxan yox. Nə verirlər ki orada? Qaldı deyir, məsələ fəşdürmək. Mən Stalova dayam, lahir rəhbəri. Ayda, bir nəfər bura girdi, buranın havası pozuldu. Kilməyə ilə pozuldu. Hə, o yer az deyil, buna baxır. Bir dənə başqa yer az gülətdir, o dəqiqə. Zəhləm gedir şeydən, avantqat rəhbəri. Acından gün orta durur məndən 5 betər. Oxuyuram da, qoşdum da. Bura girən kimi havası pozuldu. Salam Eda, nasılsın? Kimsən ki, avantqard bərdəsən? Mədəniyyət sistəmdə sərsər uzanım canına tutsun. Sən kimsən ki? O kimsən sən? Sən bir onu madə görüm. Sən kimsən? Kimsən? Bir onu de bilim. Əyninə giymişsən kalxutka, retuzu, damdar, əyəqlər nə idi? Əyəqlər nə? Kimsən ki? Deyil, kimsən ki? Saçında tük yox. Üzünün tükü safsarı. Arada bir xına qoy. Sən kimsən ki? Ay, sənə görə nə almışam? Sən nəyə var ki, nə dalasan? Acından gün orta durursan məndən 5 betər. Sər-sər durursan ki, qarnın azar. Tapa bura gəlir. Eşitdin? Ağlını başına tap elə, ha. Sən öz səni bedniyə, bedlini sağ. Səni bedniyə, bedlini sağ. Səni bedniyə, bedlini sağ. İkinci də bax, belə tutaram. Tok deyə tok quşdaşdıraram. Mənə qoşdamı çatdı. Bedninin burnu əyri, sən də qılçan əyri. Ay, sənə gör nə almışam. Aman qat bəldi. Aslında mənə ala bilər ki o. Misafir. Sənə bunu da almışam. Bunu nədir? Bunu qudurduqlar. Qarnına bax. Bedni yazın. Kişinin qarnı olardı ama ona görə mi şəhərə çıxa bilmirəm? Əyəqlarımın altında nömrələr.
Baxın sevgi. Heç belə əyilib onu da götürmürəm. Amma sən, ayıb sənam. Amma sən bir dənə bir şey görməyinlə avanda ağzınızın hiliyi axır dişir stolun üstünə. Dəsmal da tapırsın silməyə. Bir özünüzə baxın. Amma mən görüş başımı qaldır kiməsə baxıram. Kiraz. Fıstırıq mələkə, kələləri qudurdu. Qudurmuş bir nənəndi bir dəstən, bir də baldizliyin qızı. Nəyəm qudurda uşaqlar? Nəyəm qudurda uşaqlar? İtəm mən. Nəyəm qudurda uşaqlar? Nəyəm qudurda uşaqlar? Sağa baxmalı nəmə? Sağa nə var ki, bə baxmalı? Əyəq nə idi, dişi nə idi? Sən kim zəngi, sağa baxsınlar? Yox, olmuyor, sən olun. Xayyə. Sağ olun. Sənə turmuş alıb, baba. Taxsın başına, biz də baxaq da. Zata kişidir, kişidir. Uuu, qarnım əridi. Güldün mü, məni? Hər şalvarı giyinən kişi olmur, hər yufqanı da giyinən qadın olmur. Avangarda atmıram, ne istedim? Ne dedim? Ne oldu? Çiçek gözünü gördüm. Ha. Ha. Görsen mi riska? Kardeş görsen bize başını görsen mi bir bal alacak? Görsen mi de dostum, girem zengin. Ne olacak kaka, değiştiydi ya ne olacak? Niyə agresiv idi etlə alışdan ki? Boşu görsən. Boşu görsən üstü deyək ki, boşu görsən. Ey, bir yoxdur, şunda olur. Ayın bana ne deyici, avantgardlardan çağıracağım. Demir, mən güc deyəm. Avantgardlardan hər dənə də. Qoxdun deyəcək ya, sən. Mən ki, deyəcək. Ə, burda, Koktamı tırıklayıp atarım üstüne. Sağda diye bakırsa. Başım var. Onun başı görsen de özür. Benim başım var. O kadar su geçelim. Kim korkaktı? Yalansa sıfettin hemen boyutu kara yaratır. Ben eşkimden korkmuram. Burası lazım değil de burası şeydi, salavadır. Lazım değil. Başa çıkıyor. Dalaşma bir sen baba. Hı sen de bedin bir de ağlar bile bedin de mi? Avangardaların kucağına basarım altıma. Kimdi ki o avangard? Sen ona da bakmadın. Onun canını görmüşsün. Avangard yok. Görmüşsün canını. Baba bu boyutta. İyi bir bitişe. Nə? Bedin nəsə yazıb? Bir dənə də jeton gətirim, götürüm gəlim, atım mıra, takib atsınlar mənə. 60-70 dənə takib edirsin sənə. Bir dənə gül atıram, 100 dənə takib gəlir. Bir dənə 500 olsam da Allah. İstika müəllim, çox sağ olun. Video atdığınız da bir axşam getdin. Nəysə, da danışmaq istəmirəm. Maşınımın içini qayırtdırıram uşaqlar. Elə gözlər çıxıl çəkilə. Reklam eləmişəm. Qəşəy. Dinamikimi şeyləb, televizor qoyurlar. Qəşəy. Axşam YouTube-də özümə baxacam. Özümü qoyub özümə baxacam. İndidən demək. Bura kim baxır? Uşaqlar, yerə səhifəsindən gül atın. Girin baxın səhifəmə. Şotumuzu deyil də. Yerə səhifəsinə baxın. Şotum ona. Deyən görək baxacaqlar. Atacağım da avantgardı da. Hə, gəldilər. Yerə səhifəsinə. Ayşe xanım, çox sağ ol. Girən cümdə hamısı videoya bax. Deyən, avantgard pərdə deyəcək. Adım çəkildim, qaçmışam. Girən, nalini oynuyordum, adım çəkildim, avantgard pərdə güldüm. Daha da qaçdı. Qaçdı, qorxusunlar. 8 maaş. Ne zordur. Ne zor görsen. Ama gidip hanım. O Miryana da neydi? Orada gidip 30 50 maaş 60 maaş. İşte bir tane kaşık kursan ağzına. Bu böyle 30. Ne gözse 8 maaş. Bir boş kapı yemek yemişim 8 maaş. Paralar beni pahalı pahalı yer 30 maaş derler bura. Yemeğler de tatsız tamsız. Gel hemen size aparalım. Eyim aya bak. Benimki budur. Abbas olayı. Kartınızı değerli de diyorsun.
Aile grubu ya bu.